Naxçıvan şəhərində digər infrastruktur layihələrinin ikincisi ilə yanaşı küçə və prospektlərin, məhəllələrin ikincisi də aparılır. Biz hal-hazırda Xətay məhəlləsindəyik. Gördüyünüz kimi burada çox geniş miqyasda işlər görünür. Belə ki, evlərin hasarları təmir olunur, kommunikasiya xətləri yenilənir, yeni yollar salınır. Bir sözlə, sakinlərin rahat yaşayışı üçün bütün zəruri imkanlar yaradılır. ...20 ilə yaxındır Xətay məhəlləsində yaşayırıq. Əvvəl burada... ...iki dənə kanal vardı. Körpü vardı, nəm keçmək mümkün olmurdu. Evə bir şey gətirəndə daşımaq mümkün olmurdu. İndi Allah'a şükür, qazımız, işığımız, suyumuz... ...hamısı yer altı. Heç bir problemimiz yoxdur. Evlərimizin, divarlarımızın hamısı rəhlənib... ...təmir olunubdur, hər şey qaydasında. Rahat gəlirik, rahat gedirik, işıqlarımız sönmür, qazımız kəsilmir, telefonlarımız işləyir, suyumuz daimidir, asfalt yox idi. Yollar bərbat günlərdir, kanalizasiyalar küçələrə axırdı. İndi hər şey öz qaydasında, öz axarında gedir. Bütün məhəllələrdə, bütün döngələrdə, bütün küçələrdə, bütün dalanlarda belə çox gözəl işlər gedir. İnşallah bundan sonra şəhərin bütün ətrafında da bu işlər gedər, hər yanımız gül tutsak, tertemiz olur. Qeyd edək ki, təkcə Xətay məhəlləsində deyil, Naxçıvan şəhərindəki digər küçə və prospektlərdə də təmir bərpa və yenidən qurma işləri aparılır. Elə Naxçıvan şəhəri Mirzə Ələkbər Sabir küçəsində də müvafiq işlər görülüb. Sakinlərin rahat yaşayışı təmin olunub. İstər yollara asfalt örtüyün verilməsi, istər kommunikasiya xətlərinin yeraltı xətlərlə əvəz olunması, istərsə də digər işlər yaşayış məntəqələrinin görkəmini tamam dəyişib. Mən sizə məlumat üçün deyim ki, 53-cü ildən bu küçədə yaşayıram. 100 il Sovet hökumətinin vaxtında bu küçələr baxımsız, asfaltsız. Necə deyərlər, bizim körpə babalarımız məktəbə gedənmirdilər. Palçığın, suyun içində çox biz azınacaqlı bir vəziyyət idi. Şükürlər olsun müstəqilliyimiz dövründə, Sabir küçəsində quruculuq, abadlıq işlərinin davamı olaraq çox böyük işlər görülmüşdür. Sabir küçəsindən köhnə əsər alamət qalmamışdır. O da söylədiyim 100 il ərzində bizim çəkdiyimiz, bizim babalarımızın, nənələrimizin, balalarımızın çəkdiyi əziyyətlər nəhayət sona yenib. Bizim küçəmiz gözəl asfalt örtülü ilə örtülmüşdür. Küçələrimiz gözəlləşmiş, divarlarımız rəhlənmiş və elektrik xətləri isə yer altına keçmişdir. Elektrik xətləri göylə gedəndə, belə deyək, külək vasitə, külək olan vaxtlarda bir-birinə dəyirdi fazalar. Qısa qapanmalar olurdu, evlərdə elektrik cihazlarının sıradan çıxması baş verirdi. İnsanlar narahat edirdi. İndi çox şükür, işıqların da yer altına keçirilməsi məsələsi həyata keçir. Məhəlləmizin, küçəmizin qazlaşması, elektrikləşməsi, asfaltlaşması yüksək səviyyədə, dövlət səviyyəsində həyata keçirilmişdir. İndi bizim körpələrimiz məktəbə rahat gedib gəlirlər, palçıqdan, yağışdan, sudan. Gözəl küçələrimiz, gözəl rənglənmiş qapılarımız, hər şey demək olar ki, gözəldir. Muxtar Respublikada son illərdə tikinti quraşdırma işlərinin artması, Naxçıvan şəhərində və rayon mərkəzlərində, eləcə də kəndlərdə yeni sosial obyektlərin, təhsil ocaqlarının tikilməsi, əhalinin sosial problemlərinin həlli istiqamətində atılan ən mühüm addımdır. İnanırıq ki, Muxtar Respublika inşaatçıları bundan sonra da əzmlə çalışacaq, yaradıcı əməklərini Naxçıvan Muxtar Respublikasının inkişafına sərf edəcəklər.